Selcanı müayinə edəcək həkimlər hansı diaqnozu qoyacaq? Onu ağrılardan xilas etmək mümkün olacaqmı? Akademik Zərifə Əliyeva ilə uzun illər çalışmış həmkarları, Rusiya Tibb Elmləri Akademiyasının akademikləri görkəmli alim haqqında xatirələrini bölüşdü. Anadan gəlmə talasimiya xəstəliyindən əziyyət çəkən 14 yaşlı Elminin son durumu ailə çarəsizdir. Həyat gözəldir verilişi hər dəfə olduğu kimi, bu dəfə də xəstəlikdən əziyyət çəkən insanları sizə daha yaxından təqdim etməyə çalışacaq, hansılar ki, bizə ümidlə gəlir. Əsas məqsəd bu insanların problemlərinə şərik olmaq, onları bu çətin yolda yalnız buraxmamaq və bacardığımız qədər dəstək olub həkimlərin müayinəsinə cəlb etməkdir. Əvvəlcə Selcan Şükürovanın ginekoloji problemlərini də nəzərə alıb, onu tibb üzrə fəlsəfə doktoru, ginekoloq Rajani Demelonun müayinəsinə gətirdik. Rajani xanım onun problemləri ilə daha yaxından tanış olur. Ona lazım olan analizlər, həkimlərin müayinələrindən keçmək üçün komandasına yönləndirir. Həyat gözəldir proqram vasitəsində Şükürova Selcan bugün gəldi. Bu xanımdan əsas qadın problemlər çoxdur. Onlardan mən özü baxacağım. Ayrı nevrologik problemlər də var. Ona görə nevropatologa göndərmək lazım olacaq. Ginekologik müayinə üçün müayinə olacaq. Uzi bu xanıma USM olacaq. İşte endokrin problemler var, hormon problemler var, şitavit qalxın benzer problem de olabilir burada. Selcan Şükürovanın sağlamlığında olan problemler onun hayat keyfiyyatını aşağı salır. Tez-tez tekrarlanan ağrılar ona büyük narahatlıq yaşadır. Selcanın əsas istəyi müayinə olunmaq, ona əziyyət verən xəstəliyin tam olarak diagnozunu öyrənməkdir. Hanımda menstrual problemler var. 2 ay, 3 ayda bir defa menstruasiya olunur. Onun için ben özü bakacağım, ginekolog. Ginekologik bakış olacak. Burada bu hormon problemler çoktu. Bu indi tek bu vaktiden aşkar olan problem değil bu. Bu hanıma birinci menstruasiya, значит, menarkiya deyirlər biz. O biraz geç, çok geç oldu. 16-17 yaşta. Daha 17 yaşta oldu. Normal vezette 12-13 yaşta olan bir şeydi. Bu hanıma çok geç olmuştu. Ondan sonra hemşe ni regular ne menstruasiya böyle şeyler oldu. 2 ayda, 3 ayda böyle oldu. Bu vakit hekime müracaat eylese çok daha yakışı olabildi. Ne prosto bu vakit müracaat eylemedi. Hanım bilmiyorum ne problem oldu ne de. Müracaat eylemedi. İndi ona çok problem narahat edilen menstruasiya olmur. Ona göre baş ağrısı çok olur. Nevroloji problem de yaratmıştı. Biraz çeki de biraz artmıştı deyir. Olabilir burada kalkan benzerden de neyse artık problem çıkabilir burada. Testosteron bu şeylerden yoklatmak için göndermişim ben. Daha sonra iştirakçımızı nevropatolog Yegane Məmmədova kabul etti ve onu nevroloji muayenelerden geçirdi. Öz məsləhətlərini verdi. Nevroloji problemi həll etməyi isə öz üzərinə götürdü. Selcan əsəb gərginliyindən şikayət edir. Demək olar ki, yuxusu pozulub, əsəbləri pisdir, yaddaşı yoxdur. Belə şikayətlərlə klinikamıza müraciət edib. Biz onu müayinə elədik. İndi qan analizlərini hələ ki verməyib. Tam laborator analizdən sonra onun diaqnozunu biz deyəcəyik. Onu da qeyd edək ki, Selcan xanımın övladı talasimiyanın ağır formasından əziyyət çəkir. Növbəti buraxılışımızda onun övladı ilə bağlı ətraflı məlumat verəcəyik. Qızının üzləşdiyi problemlər onun səhhətinə təsirsiz ötüşməyib. Selcanın 32 yaşı var.
Amma apardığımız sual cavabının əsasında məlum oldu ki, Selcan xanım uşağının fikrini eləyir. Uşağı talasemiya xəstəsidir. 8 aylığına kimi onlar bunu bilməyiblər. 8 aylığından sonra hansısa rayonda həkim yoxlayanda dalağını müəyyən edib ki, uşağı 13, hazırda qız 13 yaşı var, talasemiya xəstəsidir. Selcanı tam müayinə elədik, nevroloji. Doğrudan da Romberg vəziyyətində az dayanıqlıdır, kiprikləri titriyir, refleksləri demək olar ki, yaşına uyğun deyil. Bəzi yerlərdə küt alınmır, bəzi yerlərdə yuxarı ətraflarda normada alınır. Selcanda yuxu pozğunluğu var. Anamnezə görə işləyir, amma buna baxmayaraq çox əsəbi, gərgin bir xanımdır. İndi biz klinikamızda yəqin ki, onu müayinə edəcəyik. Laborator analizdən sonra, dəqiq diaqnozu qoyduqdan sonra, hələlik, mən astenonevrotik sindrom deyirəm ona, hələlik tam müayinə olunandan sonra, ola bilər ki, diaqnozu dəyişdik. Resept yazacaq, fizioterapiya edəcəyik. Lazım gələrsə, vaxt məhdudiyyətinə görə deyirəm, lazım gələrsə, yenə batırma müayinəsi edəcəyik. Şəxsən özüm eləyirəm, məşğulam bu işlə 2005-ci ildən. Hamısı müayinələri edib, Selcanı tam ayağa qaldırıb həyata qaytaracaq. Yəqin ki, onun yuxu pozğunluğu tamam düzələcək, yaddaşı da düzələcək, buna qaranti var. Qalan o uşağının talasemiya problemidir. Biz də ona görə məsləhət verdik ona ki, hal-hazırda bizim hökumətimiz buna çox məşğuldur. Talasemiya mərkəzimiz var, bildiyimiz kimi orada uşaqların qayğısına qalırlar, pulsuz olaraq yəqin ki, dərmanlar da verirlər. Tam talasemiya xəstələri indi müayinədən, onlar nəzarət altında olur o uşaqlar. Ona görə biz anaya da ürəkdirək verdik. Tam müayinədən sonra da onun diaqnozunu sizə deyəcəm. Klinikamız, şəxsən mən burada 14 ildən çoxdur çalışıram. Həkim nevroloqam. Özüm də inobatırma akupunktura ilə məşğulam. Yəni, belə xəstələr, Selcan kimi xəstələr, bundan da ağır xəstələri biz müalicə eləmişik, ayağa qaldırmışıq, necə deyilə həyata qaytarmışıq. Xəstə hazırda ultrasəs müayinəsindədir. Müayinənin nəticələri birazdan. Bugün bizə bir xəstəmiz 32 yaşında bir xəstəliklə müraciət eləmişdir. Endokrin pozğunluq, ginekologiyasında hormonal disfunksiyalarla bağlı şikayətə gəlmişdir. Və biz deyik növbəmizdə ultrasəs müayinə apararkən bizə aşkar olundu ki, xanımda, uşaqlığında, miomasında damar genişlənmələri var. Yəni varikoz genişlənmələri vardır. Uşaqlığın arxa divarında miomatoz düyünü vardır. Antral follikullarla bərabər follikulyar kistası vardır. Bu da birbaşa təsir edir hormonal funksiya, endokrin sistem pozğunluğu, aybaşı siklərində müntəzəm olaraq yəni pozulmalar göstərir. İndiyənə kimi menstrual siklda bir çox dəyişikliklər olur, yəni gecikmələr baş verir. İstər qalxan bəzə ətraf vəzində yuxu arteriyasında oyanıqlıq görürük, karotisində damar genişlənmələrini görürəm. Yəni birbaşa bu xanımın həm hormonal pozğunluqlarla bərabər endokrin sistemə də yəni eyni bir-birlə bağlı olduğu üçün fikir vermək lazımdır. Analiz, laborator analizləri vermək lazımdır. Dinamikada ultrasəs müayinə mütləq şəkildə aparılmalıdır. Və mən radioloji bütün şay diaqnostika mütəxəssisi olaraq ümumiyyətlə mən bu klinikada bütün müayinələri eləyirəm. Transkranial dopler, aşağı və yuxarı ətrafların dopleri, ginekoloji, endokrinoloji, fibroskan, elastometriya, son günlərdə qaraciyər xəstəliklərlə çox problemlər yaşadığımız üçün genəldə yəni qaraciyərin nə dərəcədə zədələndiyi üçün fibroskan və elastometriya metodlarına çox istifadə edirik və bu erkən qaraciyərində hansı müdaxilə aparmağımızı, qaraciyərin fraksiyaları nə dərəcədə zədələndiyini, qaraciyər toxumasının hansı dərəcədə F1, F2, F3 səviyyəsində zədələndiyini də mütləq şəkildə öyrənmiş oluruq. Həkimlərin rəyinə əsasən müalicə prosesləri düzgün aparılarsa, səhhətində irəliləyişə nail olmaq olar. Lazım olan müalicələr kompleks şəklində getməlidir. Bu xanımda baş ağrılar çox olur, arada tutur, tutmur. Boğulma var, əsəbləşəndə onda belə boğulma gəlir biraz, elə bilin. Hətta UZİ-də gediblə mənə deyən kimin biraz kista fibronaları var, kista düyünləri olubdur. Deyəcən xanımı çox gərgindir, gərgin hazırladır. O da baxır qıdasına, ona bir fikir verməliyik. İnşallah bu analizdən sonra Allahın köməyinə inşallah biz hicamə zəli masaj nə lazım oldu əlimizdən gələni inşallah eləyəcək ki, bizim Selcan xanımız tezliklə sağalsın inşallah. Xəstələr gəlirlə, şəkər xəstələri var, elə zob xəstələri olur, əsəbi gərginlik olur ki, biz zəli terapiya, masaj terapiya və hicamə ilə onları normalaşdırırıq və
qidalarını düzəldir ki, nə qida yesilər ki, həyatlarını çox bu dəqiqə bizim önəmli qidamızdır. Azərbaycanda çox insanlar qidana fikir vermirlər. O əsəb gərginlik verə bilər. Həyatda gərginlik var. Kişi və arvad arasında bir söhbətlər var ki, o gəlir ailədə xanıma belə, Selcan xanımın da biraz gərgindir. O da əsəb baxmayanda. Uşaqlar, iki uşaq var evdə. Onlar uşaqlara baxanan kimi belə xəri gərginlik var, biraz əsəb çəkir. Ona görə də zob əmələ gəlib. İndi baxaq inşallah Allahın köməyinə görə başqa problem olsun. Onlara hər şeyi yerinə qoya bilərik inşallah. Hanım Selcan bir bizim klinikada, Hind Hospital'da bir neçə muayenadanlardan keçdi. Obşey analizde belə çıkmıştı, işte hemoglobin çok azdı buna. Anemia var burada. Ağ qan, FWBC deyirlər, o da çok yüksekdədir. Značit vaspalenia olabilir burada. Neutrofiller, bunlardan da biraz artık bu şeyler var. Hormonlar baxanda orada testosteron çok yüksekdədir. TSH da biraz artıkdır burada. Hanıma biz işo istedik, insulin rezistentnəsi baxmaq üçün. O da analiz gönderdi, o biz götürmek lazımdı. Analiz bizim laboratoriyadan indi işe çıkmadı. Bu ne çıkmıştı? Bunlardan analizlerden tayin eylese kan azlık var, anemia var burada. Var testosteronemia, značit kişi hormonlik çok artık vezetlerdi. TSH, značit qalxan mənzərdən də bu analiz yüksəkdədir. Značit burada da zov fasonda bu şeylər var. Biz UZI də eləmişdik USM. USM eləyəndə burada obşey UZI yaxşıdır. No, ginekologiçiski UZI baxanda burada yumurtalik çox böyükdür. Polikistoz vəziyyətdədir. Her yerde biz uzi hekimden bir yerde baktık. Burada antral foliküller çoktu. Bu polikistoz ne bütün yumurta uşaklıktan da büyüktü. Bu çok klasik polikistoz ne vezetti burada. Bu hanım çoktan, ben nece demişim, bu çok geç menstruasyon başladı. Ondan sonra da şimdi çok az defa, yıllardan, yılda bakanda 3-4 defa olmaktı bu. Bu çok vakti böyle fikir vermirler, gizler fikir vermirler. Hiç olmazsa hiç o böyle. No, böyle değil var şimdi. Analar çok vakti fikir edirler, giz uşaktı, ginekologa nece, ne yapar, reygin. No, bu hiç utanmak hiç ne yoktu. Buna yoklatmak mutlaka lazımdı. Niye göre bu hemşe fikir edirler, olabilir uşak dünyada getirmek için, doğuş olmak için problem olabilir. No, şükürdi bu hanıma doğuş problem olmadı. Buna uşaklar, maşallah iki uşaklar var. Toydan evvelde de, toydan sonra da bu vezet değişilmedi. Aybaş gecikmek çok uzun müddete kadar. Bir var 5 gün geç oldu, 10 gün geç oldu. Burada aylardan geç olur. No, bu mutlaka hekime gitmek lazım. İştirakçımız evladının səhhətində yaranan problemleri, həmçinin özünün dediyi kimi uşağının boy artımının zəifliyi ilə bağlı onu narahat edən məqamları öyrənmək üçün pediatr Vəfa Babayevanın müayinəsinə üst tutdu. Selcan xanım klinikamıza bir çox səhhətində problemler olduğu üçün müraciət eləmişdi. Hal-hazırda klinikamızda müayinə və müalicələrdən keçir. Evladını da bizə deməli əsasən inkişafdan geri qaldığına görə, boyunun artmadığına görə gətirmişdi. Biz də uşağı müayinə elədik və məlum oldu ki, uşaq həm də talasimiya xəstəsidir və talasimiya mərkəzində müalicə alır. Talasimiyanın belə məlum oldu ki, ağır forması 4-cü formasındadır, major formasındadır. Talasimiya xəstəliyi də, yəni bildiyimiz kimi, qan yaranmada yaranan bir problemdir, yəni hemoqlobinin kəskin aşağı olmağı ilə olan bir xəstəlikdir. Hemoqlobin aşağı olduqda da deməli orqan və toxmalara oksigen çatmadığı üçün bir çox elə bil ki, orqanlarda, toxmalarda hipoksiyalar yaranır. Bir çox proseslər baş verir. Biz də uşağı müayinə elədik.
elə kardioloqa göndərdiyi, ekokardioqramı olundu, sonra boy hormonu, tiroid vəzinin hormonlarının müayinəsini elətdirdik. İndi cavab, inşallah cavab çıxandan sonra ona uyğun müalicə təyin olunacaq. Uşağın 13 yaşı var, boyu 130 idi. Yəni ki, yaşına görə pensilinlə hesablananda, yəni ki, yaşına görə boyu balacadır, alçaq boyludur. Biz uşaqda boy hormonu, yəni IGF-1 hormonunu verdik və tiroid vəzinin hormonlarını verdik. Analizlər çıxandan sonra ona uyğun müayinə hansı etapda gedəcək, hansı prosesdə gedəcək, müayinəni onu da təyin eləyəcəyik. Demə, əgər valideynlər uşaqda boyda, çəkidə geri qalmağı görürlərsə, onda uşağı müayinə eləmək lazımdır. Müayinə də deməli, qanun ümumi analizi verilməlidir, sonra boyun çəkinin persentillə hesablanması, tiroid vəzinin hormonları, sonra böyümə hormonu IGF-1 yoxlanmalıdır. Əgər deməli hormonlarda dəyişiklik varsa hormonda, onda artıq hormon təyin olunur, uşağa iynə şəkildə hormon vurulmalıdır. Əgər hormonlar normaldırsa, nəzarətdə saxlayıb, altda yatan başqa problemlər yoxlanmalıdır. Sonsuzluqdan əziyyət çəkənlər, ümidinizi itirməyin. Övlad həsrətinə son qoymaq istəyirsinizsə, gedəcəyiniz ünvan şübhəsiz Hind Hospitalıdır. Klinika tibbin bütün sahələrində müxtəlif çeşidli xidmətlər göstərir. Laboratoriya şöbəsi müasir standartlara cavab verən yüksək həssaslığa malik cihaz və abadanlıqlarla təchiz olunub. Burada geniş spektrli müayinələr aparılır. Klinikada əsasən ginekoloji və androloji tibbi xidmətlər göstərilir. Kildə Hind Hospitalında işləyirəm, çox gözəl. Ronak doktor və Rajani xanım çox gözəl insanlardırlar, çox təmiz insanlardırlar. Mən görmüşəm, hamıya duyğu qayı verirlərini. Biz əlimizdən gələni bu xəstələri edirik ki, inşallah tezlikdə ayələri qovuşdurlar. İnşallah əlimizdən gələni edirik ki, hamı sağalsın. Şöbələrimiz var, ginekol var, nevropatologumuz var bizdə, masaj terapiya var bizdə. Rajani xanım özü sonsuzlara baxır, fizioterapiya var bizdə, biz özümüz də burada heyecan məzəli masaj edirik. Və mən artıq 20 ildir ki, Rajani xanımla əməkdaşlıq edirik Hind klinikasında. Maşallah, baş həkkimiz Rajani xanım ginekolog olmaqla bərabər hər zaman pasiyentə individual yanaşır. Bütün analizləri aparmaqla, bütün müayinələrə diqqətli yanaşır, xəstənin bütün ailə tərkibinə fikir verir. İndiyə kimi hansı keçirilmiş ailə xəstəlikləri, qüsurları olub-olmayıbdır, yoldaşına eyni zamanda bütün ginekoloji, hormonal problemlərlə yanaşır. Yoldaşında da baş verən bütün xəstəlikləri, keçmişini, indiki bu dövrə kimi hansı xəstəliklər var, onları araşdırır. Klinikasında çalışmamızla bərabər bizdə bütün deməli müayinə prosesləri vardır. İstər nevroloji şöbə, istər ultrasəs müayinə, laboratoriyamız çox yüksək səviyyədə, yəni inkişaf etmişdir. Endokrinoloji şöbə, pediatrik şöbə, uroloji, androloji bütün şöbələr bizdə fəaliyyət göstərir yüksək səviyyədə. Bizim klinikamıza daha çox müraciət eləyirlər sonsuzluqla mübarizədə daha çox. Damar xəstəlikləri olan xəstələr vardır. Nevroloji, endokrinoloji, hormonal problemlər. Klinikamızda həmçinin doktor Ronat uroloji, nefroloji, androloji olan problemlərlə də yaxından məşğul olur. Uroloji, nefroloji xəstəliklər gələndə böyrək çatışmamazlıqları, xroniki böyrək çatışmazlıq, pielonefrit, glomerulonefrit, şəkərli diabet fonunda yaranan böyrək çatışmamazlıqları, onların müayinələri də həmçinin bizim klinikamızda aparılır. Bu testosteron yüksək olanda tək tüklər çox olur, tək bu şeylərdən qutarmır. Ola bilər, vardan çox složni problemlər də ola bilər. Ola bilər, sirdəçni yürek problemleri yaratabiliriz. No, bu hanımda biraz var. Tengi nefesi var, yürek problemler var. Bedende tük çok olur, başda az olur. Darje onkologiyada çevirebilir. Ona göre mütle lazım. Ben demiyorum bu hanıma neyse böyle şeyler var. No, bu vizet. Çevirebilir. Hormonlardan problem, bu testosteron yüksekte olunda da böyle olabilir. Uşaq sonsuzluğa gətirə bilər. No, maşallah, bu xanıma sonsuzluq olmadı. Şükür odur. No, bundan ürək problem ola bilər. Saxır ne diabet ola bilər. No, buna xanıma da bu rezistent insulin də verdi. Orada biraz yüksəkdədir. No, bu şeylər diabetə də çevirə bilər. Ona görə bunlara vaxtında müalicə eləmək mütləq lazım.
qadın xəstəlikləri, iltihabi proseslər, şiş xəstəlikləri, hormonal pozğunluqlar şəklində özünü biruzə verir. Qeyd edək ki, Racani xanım sonsuzluğu və ginekoloji xəstəliklərin müalicəsi ilə məşğuldur. Sonsuzluqdan əlavə, Hind klinikasında kiçik çanaq orqanlarının iltihabı, yumurtalıqların polikistozu, toksikozlar və digər müayinə və müalicələr tətbiq olunur. Racani xanım klimaks problemləri, eroziyalar, poliplər, infeksiyalar, miomalar kimi xəstəlikləri müalicə edir. Bizim müraciət edən pasiyentlərdə çox bu da olur, sidik qaçırtmaq problemdən də gəlirlər. Ola bilər, klimakterik problem keçən adamlara çox vaxt çox olur. Sadəcə sistit olunda da ola bilər, uşaq sallama problemdən də ola bilər bunlar. Çox vaxt belə olur, çox doğuş olan xanımlarda bu problem ola bilər. Ola bilər, çox büyük uşaqlara doğunda da belə problem olur. Çox abort eləyəndə bu şeylərdən əziyyət çəkə bilirik. Ona görə xanım xəstəyə baxandan sonra çox vaxt belə şeylər də ola bilər, işte, sırazı deyirlər, bu problem üçün operasiya lazımdır. No, buna biraz ayrılmaq lazımdır, diagnostika eləmək lazım olur. Bu hansıdan problem? Çox vaxt olur, uşaqlıq salından bu problem olur. Çox hasta gəlində deyir, mənə sidik kisəsi salmışdı, aşağı oldu ona görə. Bu uşağa salından vaxtı ondan bir yerdə bu da darttır. Uşaq sidik kisəsi də darttır, ona görə bu qaçırtmaq problem olur. Sadəcə yüz kirəyəndə, əs kirəyəndə sidik qaçırtmaq olur. No, çox vaxt qadınlar bu problem demir. Ginekologa gələndə də deyirlər, mən həmişə hər həstədə bu problemlər soruşuram. Belə-belə simptomlar var, yox. Heç çox vaxt deyirlər, yox, doktor, belə deyil, yox. Sonra yavaş-yavaş bir-iki dəfə gəlindən sonra deyirlər, ha, doktor, bu problem var, bu problem var. Şeylərdən əlavə, psixologiya problemdən də ola bilər. Çox vaxt həstə fikir eləyir, işte, getmək lazımdır. Nə saxlaya bilirəm, bilmirəm. Ona görə də olur. Belə şeylərdə gəlirlər, həkim mən operasiya eləmişəm. Demişdilər, operasiyadan sonra bu problem həll olunacaq. No, çox vaxt həll olunmur, belə şeylərdə düşür. Bu problem nə görə ola bilər? Orada psixologiya problemdir. İli sadəcə çox infeksiyalar varında da bunlar həll eləsə, bizdə bu ginekologik proseduralar var burada. Çox sadəcə tampon qoymaq kimi olur orada da. O heç yerdə olmur, yoxdur bizdə. Var bu orada. Onlar eləyəndə 5-6 dəfə o prosedura eləyəndən sonra da həll olunur. Daşı operasiya lazım olmur. Bu cürə bu cür olur. No, onun problem nədir? Orada diagnostika düzgün eləsə, onlara ureoplazma olunda da çox vaxt belə şeylər, mikoplazma olunda da belə şeylər olur. Sidik qaçırmaq problem realla bir problemdir. Asobinə çox vaxt 40 yaşdan sonra olan qadınlara bu problem çox problemdən əziyyət çəkir. Bu problemdən danışmaq lazımdır, həkimdə demək lazımdır. İnanırıq ki, müalicələrdən sonra Selcan xanımın səhhəti düzələcək və o, əvvəlki illərdən fərqli olaraq daha sağlam və xoşbəxt olacaq. Androloq Ronald DiMello kişilər həyat tərzində nələrə diqqət etməlidir? Son dövrlər ona olunan müraciətlər arasında daha çox hansı xəstəliklərə rast gəlinir? Bu barədə ətraflı məlumat verdi. 45 yaşdan sonra kişilərdə mən deyirəm androloq kimi. Sizə problemlər, siz o kəskin başlamır. Yəni ki, çox vaxtdan belə başlayanda, siz sidiyə gedəndə, siz baxırsınız ki, gecə çox dəfə sidiyə gedirsiniz. Ya qır-qır gedirsiniz, sizə nəsə narahatlıq var. Yəni ki, sizə bu işarə olmalıdır ki, ola bilər ki, sizə
prostatın problemleri var. Siz mütlak hekim yanında gitmelisiniz. Çünkü prostatın olabilir ki adenoma prostatıdır. Olabilir ki herçengdir. Siz adi bir şey PSA böyle 50'den artık olanda ilde bir defa olsa en az bir defa. Yoksa ilde 6'dan bir defa verirse PSA biraz yüksek olsa mütlak milli onkoloji merkezine gidin. Çünkü prostatın herçengi kişilere çok narahat eden şeydi. Ve siz vaktinde muayene ve muayene alsa bu size için çok rahatlığı verecek. Adenoma prostatı o size de bu rahatlığı verebilir ama herçeng o kadar bulur. Yani ki benim androlog kimi size o tavsiye oldu ki siz onu çok biraz sabah için salmayın. Ve hemşire bugün çalışın ki bugün elese sabah ne elemalıydı o bugün elin. Ne bugün elemalıydı bu indi elin. Akademik Zərifə Əliyeva ilə uzun illər çalışmış həmkarları, Rusiya Tibb Elmləri Akademiyasının akademikləri görkəmli alim haqqında xatirələrini bölüşdü. Anadan gəlmə talasimiya xəstəliyindən əziyyət çəkən 14 yaşlı Elminin son durumu ailə çarəsizdir. Səhiyyə Nazirliyi, Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzi və Azərbaycan Oftalmologlar Cəmiyyətinin birgə təşəbbüsü ilə keçirilən Akademik Zərifə Əliyevanın anadan olmasının 100 illik yubileyinə həsr olunan Oftalmologiyanın Aktual Problemləri adlı Beynəlxalq Elmi Praktiki konferans keçirilib. Konferansda Azərbaycan alimləri ilə yanaşı Türkiyə, Rusiya, İsrail, Ukrayna, Gürcüstan, Avstriya, Qazaxıstan, Özbəkistan və digər ölkələrdən gəlmiş qonaqlar iştirak edib. Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin direktoru, Azərbaycan Oftalmologlar Cəmiyyətinin sədri, professor Elmar Qasımov, Zərifə Əliyevanın yüksək ixtisaslı səhiyyə kadrlarının hazırlanmasına böyük töhfələr verdiyini, bu səbəbdən hər il unudulmaz alimin anadan olmasının il dönümü münasibəti ilə beynəlxalq konferans və digər tədbirlərin keçirilməsinin ənənə halı aldığını qeyd edib. Akademik Zərifə xanım Əliyevanın 100 illiyinə həsr olunmuş beynəlxalq kongres, konferans bugün öz işini davam elətdirir. Oftalmologiyanın müasir problemlərinin bütün aspektlərinə aid məruzələr dinlənilir və müzakirə olunur. Ən aktual problemləri, bu problemlərin böyük əksəriyyətini vaxtı ilə Akademik Zərifə xanım Əliyeva böyük deməli onun töhfələri olub, iştirakı olubdur. Onun başla bəzi elmi istiqamətlərin, yeni elmi istiqamətlərin başlanğıcında onun ilk qurucusu olubdur. Və bu da başlamaq bir işi olduqca yeni olan bir işi, bir elmi istiqaməti başlamaq daha çətindir. Nəinki oradakı fəaliyyəti davam elətdirmək. Ancaq bu həmin onun vaxtından bu günə kimi çox böyük bir təkamül keçib bu oftalmologiyanın bu problemləri və bu bugünkü mərzələrdə dünyanın müxtəlif ölkələrindən gələn oftalmologların, tanınmış oftalmologların mərzələrində bu dinlənildi və müzakirə olundu. Bizim elmi işimiz Zərifə xanımın elmi işinin davamı olaraq icra olunur. Mənim çıxışım, bugünkü bizim çıxışımız peşə patologiyasına aid olmuşdur. Bildiyiniz kimi vaxtı ilə Zərifə xanım bu
problemə böyük diqqətlə yanaşmışdı. Onun çox sayılı monoqrafiyaları var bu sualla bağlı və bugün biz fəxr hissi ilə onun işini davam edirik. Bizim işimiz, bizim elmi rəhbərimiz Professor Elmar Qasımovdur. Bizim elmi işimiz neftçilərdə oftalmopatologiyanın öyrənilməsinə aiddir. Bugünkü də çıxışım həmin bu mövzuya aid idi. İştirakçılar akademikin işinə sevgi ilə yanaşmasından, oftalmologiyanın inkişafı üçün gördüyü işlərdən söz açıblar. Həmçinin konfransda Zərifə xanımla uzun illər çalışmış həmkarları, Rusiya Tibb Elmləri Akademiyasının akademikləri görkəmli alim haqqında xatirələrini bölüşüblər. Zərifə xanımın elə bir kübar insan kimi, xanım kimi, ana kimi, müəllimə kimi mən tanıyıram onu. Hər onunla görüşən insanlar hər yerdə həkimlərin inkişafında örnək olub, onlara yol göstərib, müdafiələrində, işlərində həmişə örnək olub. Yəni Moskvada da olanda, Bakıda da olanda, yəni elmin inkişafında böyük töhfələri var. Necə ki, traxoma xəstəliyini Azərbaycanda ləğv olunmasında elə bir xəstəlik idi ki, traxoma xəstəliyi körlüğə gətirib çıxarırdı. Yəni, Zərifə xanım o xəstəliyin müalicəsində, başqa bir deməli, diagnostikalarda, peşə xəstəliklərinin diagnostikasında, peşə xəstəliklərində işləyən, deməli, kondisioner zavodunda işləyənlərin gözlərində quruluq əlamətlərinin olmasını, yəni onları əvvəlcədən düşünüb, onların müalicəsində tədqiqatlar aparmaqla deməli, hamının, onların işçilərin sağlamlığının qeydinə qalaraq, yəni elə bir töhfələri var idi. Hal-hazırda konfransda digər dünya ölkələrindən alimlər gəlib, akademiklər gəlib. Moskvadan akademik Brovkina, Maşitova və digər ölkələrdən Türk Avtomobillər Dərnəyinin başqanları Sunay Duman, Onursal başqanlar gəlib, Ziya Kapran və Süleyman Kaynaq və digər bizim fəxri qonaqlarımız var ki, hal-hazırda bu tədbirdə iştirak edirlər. Zərifə xanım dünya şöhrətli alim olmaqla biz oftalmoloqlara böyük töhfə verdi. Həm elmi fəaliyyəti ilə, həm ictimai fəaliyyəti ilə, həm gözəl bir ana kimi, etibarlı həyat yoldaşı kimi biz oftalmoloqlara xüsusi bir işıq, mayaq saçdı. Zərifə xanımın çox şaxəli elmi əsərləri var ki, 200-dən çox elmi əsərləri, 12 monoqrafiya, 12 səmərələşdirici təklif və bir ixtiranın banisidir. Zərifə xanım peşə oftalmologiyasının əsasını qoymuşdur. Məhz peşə oftalmologiyası dünya şöhrətli alim Zərifə xanım Əliyevanın adı ilə bağlıdır ki, ilk dəfə olaraq keçmiş seri dövründə ilk Averbax mükafatına layiq görmüş ilk xanım məhz Azərbaycanlı xanım akademik Zərifə xanım Əliyev olmuşdur. Zərifə xanım lakrimologiyanın əsasını qoymuşdur Azərbaycanda və oftalmologiyanın digər sahələrinə aid həm qlaukoma xəstəlikləri, diabetik retinopatiyalar, göz travmaları və gözün virusla konyuktivitə adı bir sıra əsərlərin müəllifidir. Bugün görkəmli oftalmoloq Zərifə xanım Əliyevanın 100 illiyidir və bu yubiley ilə əlaqədar olaraq Azərbaycanda, vətənimizdə möhtəşəm bir beynəlxalq toplantı keçirilir və onu da qeyd etmək istəyərdim ki, Azərbaycan oftalmologiyasının bu müasir səviyyəyə gəlməsində Zərifə xanımın çox böyük bir rolu var və bu onun töhfəsidir ki, bugün Azərbaycan oftalmologiyası günü-gündən çəklənir və çox uğurlara imza atılır bu sahə ilə əlaqədar və biz təbiidir ki, bir göz həkimi olaraq, bir oftalmoloq olaraq ona borcluyuq. Onun sayəsində bugün oftalmologiyamız bir zirvələrdədir. Bugün biz Azərbaycan oftalmologiyasını kənarda çox uğurla təqdim edirik. Azərbaycanımızı uğurla nümayiş elətdiririk. Bizim bu əldə etdiyimiz bu nailiyyətlər mən deyərdim ki, Zərifə xanımın adı ilə bağlıdır və biz onu hörmətlə anırıq. Allah rəhmət eləsin. Akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzində yerli və beynəlxalq mütəxəssislər görmə orqanının xəstəliklərinə, oftalmologiyanın aktual problemlərinə dair təqdimatlarla çıxış edib, mövzular ətrafında müzakirələr aparıblar.
Orada da dediler ki, böyük beta talasimiyadır. Yəni ki, burada alladıcı bir şey yoxdur. Düzgün diagnoz qoyulub. Sonra da gəldi, da yazıldı talasimiyası. Hər ayda iki dəfə qan vurulurdu. İndi uşaq böyüdükcə dərmanları, sonra nə bilim ağrıları, dalağında, ciyarında ağrı olurdu, tez-tez mayenədən keçir. Dedilər ki, o qədər qan vurulub dəmir yığınağından, bu dəmirdən dərmanını da içəndən sonra bu uşağın ödündə 7 dənə daş əmələ gəldi. Bu daş əmələ gəldi, indi uşaq qaytarması, qusması, məktəbə gedə bilmir, göndərirəm. Sonra zəh gəlir ki, gəlin uşağı götürün, aparın, aparıq həkimə, təzdən deyir, qan düşüb, xəstəliyi budur, təzə maniyə yazılar. Dərman da bir deyil, beş deyil. Axşamlar olur, desferal qoşuruq. Elə bil, hər gecə 12 saat müddətinə də qoşa bilərik. 6-cı gün, bazar günü 12 saatı qoşuruq. Məktəbə getdikləri günü 8 saat. Aparat böyründə yatır, xəstəlikdən əziyyət çəkir. Valla, çox, çox böyük əziyyət çəkir. Bir ana kimi mən onun əziyyətini çəkirəm, artıq dözə bilmirəm. Anadan doğulandan biraz xəstəliyi. Apardıq həkimə ora-bura xəstəliyi, biraz zəifliyi gördük var. Apardıq həkimə yoxlatdıq, dedilər ki, qan analizi vermək lazımdır. Bir neçə dəfə qan analizi verdik başqa-başqa yerlərdə. Haradasa 2 yaşından sonra bizə başqa bir həkim dedi ki, bunun qan analizini dəqiq vermək lazımdır ki, ola bilsin bunun qanında nəsə problem var. Getdik qan institutunda analiz verdik, orada bizə dedilər ki, bəs bunun talasimiya xəstəliyidir, böyük beta xəstədir. Biz hələ bilmirdik xəstəlik nə olan şeydir. Mən həkimlərin birindən soruşdum ki, bu nə xəstəlikdir, bu nə olan şeydir. Dedi ki, bu elə bir xəstəlikdir ki, ömür boyu bu bununla yoldaşlı bir yerdə olacaq. Bunun sağalım ehtimalı yoxdur. Beləliklə də bir neçə vaxtıcı qan vuruldu, ayda bir dəfə qan köçürüldü. Böyüdükcə, yaşa dolduqca bunun da qanı ayda bir dəfə yox, keçdi 2 dəfə vurulmaq. Elə bil ki, 2 həftədən bir, elə olur ki, bir həftədən bir qan vurulur. Belə əziyyətlə, çox çətinliklə, indi 12 ildir ki, qan vurulur. Beta talasimiya gen daşıyıcılığı ana və ya atadan uşağa irsən ötürülür. Talasimiya ümumiyyətlə bədənin kifayət qədər hemoqlobin, qırmızı qan hüceyrələrinin bədənin digər hissələrinə oksigen daşımasına kömək edən bir protein istehsal etmədiyi genetik xəstəlikdir. Bir çox qüsurlu hemoqlobin növü və bu səbəbdən müxtəlif talasimiya növləri ola bilər. Beta talasimiya xəstələri daha ağır xəstələr sayılır və onlara hər ay qan köçürülməsinə ehtiyac var. Bu xəstəlikdən əziyyət çəkən uşaqlar daha çox solğun üzləri ilə seçilir. Aparat qoşulur gecələr. Demək olar ki, axşam qoşulur səhərə kimi bu aparatla bir yerdə yatır. Elə də pis olur, böyüyüb, uşaq deyil, hər şey başa düşür ki, aparat nə olan şeydir, pis şeir deyil, ata mən nə vaxta qədər, mama mən nə vaxta qədər bu aparatla yaşayacağım. Biz özümüzlə çıxılmaz vəziyyətdə qalmışıq, yenə də millətimə qurban olum, elmə, obama, Azərbaycanıma qurban olum. İndi kimin imkanı nəyə çatar, köməkliyi eləyər, eləsələr sağ olsunlar. Elə imkanlı qardaşlar var, mən onlara üzümü tutub deyirəm ki, Allah sizdən kömək olsun, Allah sizdən razı olsun, imkanınız nəyə çatarsa köməkliyi elən elmini biz də sağalda bilək. Xəstənin hazırki durumu valideynləri çox narahat edir. Yaşaması üçün isə əməliyyat lazımdır. Bu xəstəliyi illərdir özü ilə daşıyan elmin gününün çox hissəsini evdə, rahat yataqda deyil, xəstəxananın palatalarında, tibb bacılarının nəzarət altında keçirir. 2017-ci ildə Hacı Nuran qardaşımız gəlmişdi talasimiya mərkəzinə, Leyla Əliyev ilə bir yerdə idi. Mən ona getdim, məktub qismində yazdım, verdim ki, onlara Leyla xanım, mən evladıma kömək eləyin, əziyyət çəkir. Götürdülər uşağı yaxında, belə başına da sığal çəkdi, şəkil də çəkdirdi. Dedi, əgər sizin donorunuz olsa, mən kömək eləyərəm sizə. Mən də çox sağ ol dedim, gətirdik, gəldik evə. Allah hamısından razı olsun, 2017-ci ildə olmuşdu, o bu İndi bugünkü günə kimi də xəyalımda dolandırırdım ki, əgər bizim qanımız olsa, biz görəsən, əl ata bilərikmi, onlara yalvara bilərikmi, bizə kömək ola bilərikmi, canları sağ olsun, dəstək olanların, Allah hamısına kömək olsun, mənim də valama kömək olsunlar. Xahiş edirəm artıq dərəcədə.
nə olar, bir ana kimi. Yalvarıram ki, mənim balama kömək olun. Valla, çox əziyyət çəkir. Gecələr səhərə kimi aparatın səsi var. İndi əgər şey olsa, sizə göstərə də bilərəm ki, dərmanı nə qədər dərman, buna desviral dərmanlar gedir, aparatı var, adi dərmanlar için. Artıq uşaq böyüyüb deyə deyir ayımımı, mən içmirəm. Bizə də deyirlər ki, bəs belə donor əgər olsa, qardaş bazısından düşsə, sizə indi biz də indi kimsə köməkli eləyər. Bu donor köçürülsə, bu əlac olar, bunu qutarma ehtimalı var. Biz də ofşu dünya üzrə dedilər ki, bəs analiz var, elə bir şey var. Biz də ona analiz verdik. Özümüzdən düşmədi, bazı qardaşdan, heç kimdən düşmədi. İndi 6 aydan sonra bizə xəbər gəldi ki, bəs Türkiyədə sizin uşağınızın donor tapılıb. Əməliyyat olunmadı. Ofşu summanı bizə elə bir ki, yazıb göndəriblər. 90 min dollar pul lazımdır ki, biz onu əməliyyat eləməyə. 3 ay orada qalmalıdır. 3 aydan sonra yenə bir 3 ay da əlavə qalmalıdır ki, bunun əməliyyatdan sonra yenə də davam eləsin. Heç olmasa bir 3 ay qalmalıdır. 90 min dollarda bu dəqiqə bizdə elə bir güc də yoxdur. Ailə üzvlərinin eliminin sağalmasına ümidi çox böyükdür. Bu ümid onları mübarizədə daha güclü edir. Ancaq maddiyyata gəldikdə isə bütün ümidlər alt üst olur. Sonra dünya üzərinə axtarışa verdik, donur. Bizi çağırdılar, yoldaşım da mənə də. Dedilər, uşağınız varsa gətirin, görək onlardan da ilik köçürmək üçün də donur ola bilərmi? Sonra mən balacanı da apardıq, dedilər, yox, oxşar yoxdur. Atada da, anada da heç birində oxşar olmadığı üçün bugünkü günü dünya üzərinə axtarışa verildi. Tapıldı, Antalya'da tapılıb deyəsən, dedilər ki, Amerika, bir də Antalya, bu iki yerdə. Hanamı seçdiniz, özünü seçin. Biz də Türkiyəni seçmək istəyirək ki, yəni öz biraz dilimiz uyğun gəlir. İndi oradan da bizə kağız göndərdilər, donorun kimdən ilik götürülmək, kimdən olacaqsa. Biz də məbləğdə o qədər 90 min dollar olduğu üçün həmin məbləğdə bizə yazdılar ki, baxarsınız. Yəni, istəsəniz, gəlin, 3 ay müddətinə sizin vaxtınız var. Bizə də bir ay gec dediklərinə görə bizim 2 ayımız vardı. Mən də bir ayda bizim özümüz o yan, bu yan, uşağın qan apar, gətir, bizə ay vaxtımız qalır. Sujetimizi izləyən tamaşaçıları eliminin müalicəsi üçün dəstək olmağa çağırırıq və inanırıq ki, hər birimizin dəstəyi ilə ailə bu çətin sınağı arxada qoyacaq. İndi də mən hamıdan xahiş edirəm, millətimlə, Azərbaycan xalqından, Nə bilim, bir ana kimi səslənirəm, mənə kömək eləsin, mən iki xəstəyə baxıram. Heç olmaya elmini sağaltsınlar, bunlar da uşağa cərgəyə qarışsınlar, uşaqlarla oynasın. Bir uşaq olan xəstə deyəndə bu oturur ağlayır, deyir, mən niyə xəstə oluram, uşaqlardan niyə seçilmişəm, mənim niyə qardaşlarım xəstə deyil, mən xəstəyəm. O, böyüdükcə də dilləri məni istər istəməz öldürür, çox xahiş edirəm artıq dərəcədə. Bütün Azərbaycan qardaşlardan, bazılardan, kimin bizə gücü çatarsa, 1 manat, 5 manat, 10 manat, kimin gücü çatarsa, Allah xatirinə köməkli eləyərlər, bizim elmin də sağalar. Elmin çıxır uşaqlarla oynayır, psikir gəlir hatta bəs. Mən uşaqlarla oynaya bilmirəm, başım hərlənir, məktəbə gedir, gəlir. Bir də görsən, yarımçıq çağırırlar ki, gəlin aparın, elmi biraz yaxşı deyil. Gedib gətirirəm. Belə xəstəliyi çox güclü bir xəstəlikdir. İndi yəqin ki, siz özünüz də bilirsiniz ki, talasimi xəstəliyi biraz çox çətin xəstəlikdir. Anası bütün gün elə bununla bir yerdə, heç yerə çıxa bilmir, uşaqla bir yerdə olur. Bu işdə siz tamaşaçılar onların səsinə səs verib, kömək əlinizi uzada bilərsiniz.